Həyatımda ilk dəfə çəki ilə, kilo ilə paltar aldım. Təsəvvür eləyin, bir dənə şalvar 3 manata, həm də yeni il ev pijama şalvarı. Nə uzun cümlə oldu. Hamınızı Masallıdakı Agromoldan salamlayıram. Masallıdan olan izləyicilərim, rəylərdə səs eləyin. Deməli, Agromol deyə bir yer var imiş Masallıda. Köhnə bazarla üzbəüz yerləşir və içəri girdik və belə möhtəşəm şirin-mişirin yeni il dəstləri tapdıq. Evdə pijama partisi eləmək üçün. Biz tam bir ev paltarları dəlisiyik. Həqiqətən çox sevirik pijama dəstlərini. Xüsusilə birlikdə uşaqlarla pijama partisi eləyəndə çox maraqlı olur. Gəldik, girdik içəri, gördük içəridə qətvələr, dəsmallar, çay dəsmalları. İndi çay dəsmallarını da göstərəcəm sizə. Baxın, belə mini ölçülü var idi, böyük ölçülü var idi. Belə pijamalar. Bunlar bu il dəstədilər, dəbdədilər bu arada. Hətta çöldə belə geyinənləri görürəm. Daha sonra